İsrail ordusu 22 gündür Qəzzaya bomba yağdırır. Ramazan bayramının ikinci günündə Xan Yunus şəhərində bir ailənin 17 üzvü bombardımanın qurbanı olub. Dünən Qəzza zolağında 30 nəfər həyatını itirib. 4 həftəyə yaxındır davam edən əməliyyatlarda həlak olan fələstinlilərin sayı 172 keçib. Hava əməliyyatı zamanı yerlə yeksan olan binaların altında çox sayda uşaq can verərək ölüb. İsrail ordusu büyük vətəndaşlarla yanaşı bölgəyə humanitar yardım göstərənləri də hədəf alır. BMT-nin fələstinli qaçqınlara yardım agentliyinə aid maşının bombalanması nəticəsində 2 nəfər həyatını itirib. İsrail tərəfi isə son 3 həftədə 3 mülki şəxs olmaqla 56 itki verib. Avropa İttifaqı Rusiyaya qarşı iqtisadi sanksiya tətbiq etmək qərarına gəlib. Qərb ölkələri Rusiyanı Ukraynadakı gərginliyə töhfə verməkdə günahlandırır. Qərar Brüsseldə yığışan 28 üzv ölkənin səfiri tərəfindən qəbul edilib. Yeni sanksiyalar maliyyə, enerji və müdafiə sənayesi sahələrini əhatə edir. Rusiya Prezidenti Vladimir Putin'in yaxınlığı ilə tanınan daha 4 nəfərin bank hesabları dondurulacaq. 4 şirkətə isə sanksiya tətbiq ediləcək. Qeyd edək ki, Ukraynanın şərqində baş verən qarşıdurmalarda yüzlərlə insan həlak olub. Sanksiyaların tətbiq edilməsi üçün üzv ölkələrin dövlət və hökumət başçılarının təsdiqi lazımdır. Ukrayna Xarici İşlər Naziri Pavlo Klimkin və ABŞ Dövlət Departamentinin rəhbəri John Kerry Vaşinqtonda bir araya gəlib. Görüşdən sonra keçirilən birgə briefingdə MH17 sayılı sərnişin təyyarəsinin Ukrayna sərhəddində vurulması mövzusu müzakirə olunub. John Kerry deyib, qəza bölgəsi bağlanmalı və bütün dəlillər qorunmalıdır. Rusiya bu məsələdə tələfsiz hərəkət etməlidir. Hadisə yerindəki cəsəd qalıqlarının yığılmalı olduğunu bildirən Klimkin isə sərnişinlərə aid əşyaların tapılaraq ailələrinə verilməli olduğunu vurğulayıb. Qeyd edək ki, Hollandiyadan havalanaraq Malaziyaya doğru hərəkət edən MH17 sayılı sərnişin təyyarəsinin qalıqları ilə bağlı araşdırmalar davam edir. Liviyada ordu qüvvələri ilə silahlılar arasında qarşıdurmalar davam edir. Paytaxt Tripoli-də neft daşlarına edilən raketli hücum təxminən 7 milyon litr neftin saxlandığı depoda yanğının baş verməsinə səbəb olub. Ətrafdakı yaşayış məntəqələri evakuasiya olunub. Yanğının ağır itkilərə səbəb ola biləcəyi xəbərdarlığı edilib. Paytaxtdakı Mitiqa hava limanı isə ölkəni tərk etmək istəyən xarici vətəndaşların izdihamına məruz qalıb. ABŞ və İngiltərədən sonra Almaniyada Liviyadakı gərginliklə bağlı Tripoli səfirliyində fəaliyyət göstərən diplomatlarını geri qaytarmaq qərarına gəlib. Qeyd edək ki, Müəmmar Qəddafinin devrildiyi 2010-cu ildən bəri ən qanlı 2 həftəsini geridə qoyan Liviyada ölü sayı 160-a yüksəlib. ABŞ-ın məşhur Kaliforniya Universitetinin su basıb. Binanın əsas su borusunun partlaması nəticəsində universitet binası və Sunset Bulvarı milyonlarla litr suyun altında qalıb. Los Angelesli rəsmilər boruda əmələ gələn 80 santimetrlik yarığa nəyin səbəb olduğunu hələ ki müəyyənləşdirməyib. Borunun 90 ildir işlədiyi bildirilir. Dəqiqədə 284 min litr su keçirən borunun bağlanması isə 3 saata yaxın davam edib. 10 metr yüksəkliyə qədər fışqıran su bölgədəki yolları gölməçəyə döndərib. Hadisə səbəbi ilə binaya və ətrafına maddi ziyan dəyib. Türkiyədə cəsusluq, telefon dinləmə və sənəd saxtakarlığı maddələri ilə 8 gündür həbsdə saxlanılan 49 polisdən 38-i azad edilib. 11 polis isə həbs edilərək Metris həbsxanasına göndərilib. Həbs edilənlər arasında İstanbul Terrorla Mübarizə Şöbəsinin sabiq müdürü Yurt Atayün də var. Azad edilən 38 polisdən 30-u ilə bağlı ittihamlara son verilib. Azad edilən polislərin 17-sinin ifadəsinin alınmadığı bildirilir. Qeyd edək ki, paralel dövlətin qurulması adlı cinayət işi çərçivəsində iyulun 22-sində 115 polis işçisi həbs edilmişdi. Leysan yağışlar Rumıniyada sel fəlakətinə səbəb olub. Ölkənin xüsusilə cənub-qərbində hökm sürən yağışlar nəticəsində Navaci kəndində bir nəfər həyatını itirib yüzlərlə evi su basıb. Kəndlilərə məxsus onlarla hektarlıq əkin sahəsi istifadəyə yararsız vəziyyətə düşüb. Ev heyvanları tələf olub. Meteorologiya mütəxəssisləri yağmurun miqdarının normaldan artıq olduğunu bildirərək, leysan yağışların sabah da davam edəcəyini proqnozlaşdırıb. İsveçrədə dünən axşamdan hökm sürən leysan yağışlar Qallin əyalətində çox sayda ev və iş yerinin su altında qalmasına səbəb olub. Alstatten şəhərinin sakinləri isə günün erkən saatlarından etibarən evlərini basan su və palçığı təmizləmək üçün səfərbər olduqlarını qeyd edib. Hindistanın qərbində hökm sürən leysan yağışlar torpaq sürüşmələrinə səbəb olub. Nəticədə 150-dən çox insan torpağın altında qalıb.
Maharashtra əyalətinin Pune bölgəsi rəsmisi Prabhakar Deshmukh Ambe kəndində baş verən sürüşmədə 40 evin torpaq altında qaldığını, 150-dən çox insanın həlak olduğunu açıqlayıb. Deshmukh federal xilas etmə dəstələrinin bölgəyə cəlb edildiyini, yolların korlanması səbəbiylə xilas edicilərin hadisə yerinə çatmaqda çətinlik çəkdiyini bildirib.